Sen bizimsen, bizimsen, durdukça bedende can. Yaşa, yaşa, çok yaşa. Ey şanlı Azerbaycan. 20-ci əsr hər bir millətin tarixində müstəsna izlər qoymuşdu. Dəfələrlə sərhəd dəyişikliklərinə, yeni ölkələrin yaranıb yıxılmasına şahidlik edən bu əsrdə Azərbaycan üçün ən müstəsna hadisə Azərbaycanın ilk milli dövlətinin qurulmasıdır. Bu videoda Rəsulzadənin, Zərdabinin və Axundovun başladığı marifçilik ənənəsinə necə sahib çıxıb, onu daha da inkişaf etdirərək, yoldaşları ilə birgə tarixin çox mürəkkəb dövründə Azərbaycanın müstəqilliyini elan etməsindən danışacaq. Hansı ki bu müstəqilliyin sayəsində yaranan və özündə ideya yaşadan 3 rəngli müqəddəs bayrağın altında bu gün də milyonlarla Azərbaycanlı yaşayır. Bu videodan sonra Qafqaz İslam Ordusu haqqında silsilə videolar paylaşılacaq. Bu videolardan xəbərdar olmaq üçün elə indi kanala abunə olun. 1917-ci ildə Rusiya İmperiyasında vəziyyət gərgin idi. Davam edən 1-ci Dünya Müharibəsi onsuz da pis şəraitdə yaşayan Rusiya əhalisini daha da narazı edirdi. Avropada Almanlar tərəfindən işğal edilən torpaqlar, çökən Rusiya iqtisadiyyatı, Çar Nikolayın ağılsız siyasəti Rusiyada monarxiya əleyhinə olan bütün qüvvələrin inqilab etməsi ilə nəticələndi. 1917-ci ilin fevralında tarixdə fevral inqilabı olaraq adlandırılan bu hadisə 1613-cü ildən hakimiyyətdə olan Romanovlar sülaləsinin devrilməsi ilə nəticələndi. 1917-ci ilin martın 3-də 2-ci Nikolay hakimiyyətdən getmək barəsində manifest imzalamağa məcbur oldu. Bununla da Rusiyada hakimiyyətə müvəqqəti hökumət gəldi. Müvəqqəti hökumət bütün Rusiyada müəssislər məclisinə seçkilər keçirilib, hökumət təşkil edilənə qədər Rusiyanı adından da məlum olduğu kimi müvəqqəti idarə edəcəkdir. Çarlığın devrilməsi ölkənin demokratiya tərəfdarı olan bütün qüvvələri tərəfindən sevinclə qarşılandı. Azərbaycan ziyalıları da bundan məmnun idilər. Çarlıq dövründə müsəlmanlar və türklərə qarşı olan ayrı seçkinin bitdiyini düşünür və Azərbaycanın, Cənubi Qafqazda yaşayan müsəlmanların öz ərazi muxtariyyətlərini əldə edəcəklərini inanırdılar. Amma bu azadlığı heç bir hökumət hədiyyə kimi verməyəcəkdi. Bunun üçün mübarizə aparılmalı, xalqa bu aşılanmalı idi. Uzun illər bu istiqamətdə siyasi fəaliyyət aparan Azərbaycan ziyalıları bunu yaxşı başa düşürdülər və çarlığın devrilməsində onların da böyük rolu var idi. Həmin dövrdə Azərbaycan əhalisi indiki kimi siyasətdən uzaq durur, imperiyanın, hətta Zaqafqaziyanın talihini həll edən prosesləri bir yana yanaşırdılar. Buna səbəb bir tərəfdən xalqın savadsız olması idisə, digər tərəfdən imperiyanın müsəlmanlara qarşı yürütdüyü ayrı seçkilik siyasəti idi. Müsəlmanlar orduya aparılmırdı, amma bu da güzəşt formasında edilmirdi. Müsəlmanlar bunun qarşılığında vergi verməli idilər. Bununla belə bəzi zadəgan nəslindən olanlar Rusiyada hərbi məktəblərdə oxuyub Rus ordusunda xidmət edirdilər. Hansı ki onların bir çoxunun gələcəkdə Cumhuriyyət ordusunun qurulmasında böyük rolu olacaqdır. Fevral inqilabından sonra ümumi Rusiya ərazisində iki hakimiyyətlilik yaranmışdı. Bir tərəfdə Kerenskinin başçılığı ilə qanuni hakimiyyət, digər tərəfdə isə ayrı-ayrı yerlərdə, qurumlarda formalaşan Sovet hakimiyyətləri. 9 martda Cənubi Qafqaz canişinliyi ləğv edildi. Onun yerinə müvəqqəti hökumət tərəfindən Cənubi Qafqazı idarə etmək üçün xüsusi Cənubi Qafqaz Komitəsi yaradıldı. Komitəyə Rusiya 4-cü Dövlət Dumasına seçilən deputatlar daxil idilər. Komitə müəssislər məclisi çağırılana qədər Cənubi Qafqazı idarə etməli idi. Üzvlərdən yalnız biri Azərbaycanlı idi. 7 mart tarixində Bakı Soveti quruldu və 8 martda hələ Bakıda olmayan Şamiyan sədr seçildi. Şamiyan 17 martda Bakıya gəldi. Müsavat Partiyası 1911-ci ildə hələ Məhəmməd Əmin Rəsulzadə mühacirətdə olduğu zaman onun da təşəbbüsü ilə Əmisoğlu Məhəmməd Əli tərəfindən qurulmuşdu. Qurulandan Rusiya müsəlmanlarının azadlığı üçün mübarizə aparan partiya fevral inqilabı ilə açıq mübarizəyə başlamışdı. İndiki tarixi şəraitdə partiyanın əsas hədəfi müsəlman əhalinin siyasi fəallığını artırmaq və gələcəkdə baş tutacaq müəssislər məclisinə seçkiləri hazırlaşmaq üçün Azərbaycanın milli qüvvələrini birləşdirmək idi. Bu məqsədlə 5 mart tarixində Bakı Müsəlman İctimai Təşkilatlar Şurası yaradıldı. Hacinski sədr, Rəsulzadə isə onun müavini təyin edildi. Komitə Milli Hərəkatın təşkilatçı funksiyasını yerinə yetirəcəkdi. Müsavat Partiyası Bakıda milli qüvvələri birləşdirməyə çalışırdı. Gəncədə isə başqa bir milli qüvvə yaranmaqda idi. Mart ayının sonlarında Nəsib bəy Yusuf bəyli, Şəfi bəy Rüstəm bəyli, Həsən bəy Ağayev və başqa Gəncə ziyalıları Gəncədə Milli Federalistlərin Türk Partiyasını yaratdılar. Partiyanın əsas tələbi yeni yaranacaq Rusiya dövlətində müsəlmanların maraqlarından çıxış etmək, ərazi muxtariyyəti fikrini müdafiə etməkdir.
Partiyanın rəhbəri gələcəkdə cümhuriyyətin qurulmasında böyük rolu olmuş Nəsib bəy Yusif bəyli seçildi. Bütün bu siyasi cərəyanları nəzərə alıb demək olar ki, Rusiyada, Moskva və Sankt-Peterburqda iki hakimiyyətlilik olduğu halda Bakıda və ümumi Azərbaycanda üç hakimiyyətlilik var idi. Müvəqqəti hökumət və Sovet hökuməti ilə yanaşı milli qüvvələr də siyasi olaraq fəaliyyətə başlamışdı. Üstəlik yerli əhali nə Sovetlərə, nə də müvəqqəti hökumətə etimad göstərmirdi. Varlı və ya kasıb olmağından asılı olmayaraq bütün müsəlmanlar öz milli qurumları ətrafında toplaşırdı. 15 aprel tarixində Bakıda Qafqaz müsəlmanlarının qurultayı keçirildi. Qurultaya Topçubaşov rəhbərliyi edirdi. Qurultayda Rusiya inqilabından müsəlmanların gözləntiləri və müsəlmanların maraqları müzakirə edildi. Rəsulzadənin təşəbbüsü ilə qurultay Rusiya müsəlmanlarını qane edəcək tək quruluşun ərazi muxtariyyəti ilə federativ quruluş olduğu barədə qərar qəbul etdi. Qurultayda eyni mövqədən çıxış edən Rəsulzadə və Nəsif bəy Yusif bəyli partiyalarını birləşdirmək qərarına gəldilər. Qafqaz müsəlmanlar qurultayında məsələ həll oldu. İndi isə məsələni ümumi Rusiya müsəlmanları qurultayında həll etmək lazım idi. 1-11 may tarixləri arasında Moskvada Rusiya müsəlmanlarının qurultayı keçirildi. Qurultayda əsas məsələ Rusiyanın gələcək idarə forması idi. Bu məsələdə əsas iki mövqe var idi. Əhməd Salikovun müdafiə etdiyi mədəni muxtariyyət fikri və Rəsulzadənin müdafiə etdiyi ərazi muxtariyyət fikri. Çıxışlardan sonra qurultayda səsvermə aparılmış, 446 nəfər Rəsulzadənin ərazi muxtariyyət fikrinin lehinə, 271 nəfər isə Salikovun mədəni muxtariyyət fikrinə səs vermişdi. Rəsulzadənin bu mövqeyi və fikrini əsaslandırmağı qurultay iştirakçılarına çox təsir etmiş və sonra Rusiya ərazisində yaranan və bəziləri günümüzdə də müstəqil olan müsəlman Türk cümhuriyyətlərinin yaranmağında böyük rol olmuşdu. Ümumi Rusiya müsəlmanları qurultayında ərazi muxtariyyəti fikri əsas götürüldü və Azərbaycanlı nümayəndələr bundan sonra fəaliyyət dairəsini Cənubi və Şimali Qafqaz müsəlmanlarının maraqlarına uyğun təşkil etdilər. Müəssislər Məclisinə seçkilərin davam elədiyi bir vaxtda, 7 noyabrda Peterburqda çevriliş baş verdi. Belə ki, bolşeviklər silah gücü ilə müvəqqəti hökuməti devirib hakimiyyəti tam ələ aldılar. Müvəqqəti hökumətin yaratdığı bütün idarə etmə sistemləri ləğv edildi, amma Müəssislər Məclisinə keçirən seçkilər davam etdirildi. Müvəqqəti hökumətin ləğv olunması ilə Bakı bolşevikləri də aktivləşdilər və hakimiyyətin Bakıda da kommunistlərə verilməsi tələbi ilə çıxış etməyə başladılar. İndiki şəraitdə Bakıda erməni bolşevik Şamiyanla Müsəlman Milli Şurası arasında kəskin ziddiyyətlər yaranmışdı. Bolşevik hakimiyyətin tanımaq istəməyən Müsavat, Daşnaqüstün və Menşevik partiyaları, o cümlədən yerli bələdiyyələr 25 noyabrda Tiflisdə iclas keçirib, bolşeviklərin hakimiyyəti zorla ələ aldıqlarını əsas gətirərək onları tanımaqdan imtina etdilər və Müəssislər Məclisi seçilib Rusiyanın idarə etmə forması müəyyən edilənə qədər Cənubi Qafqazı idarə etməkdən ötürü Cənubi Qafqaz Komissarlığını yaratdılar. Bu komissarlıq məcburiyyətdən yaranmışdı. Komissarlığa daxil olan partiyaların hər biri aid olduqları xalqların maraqlarından çıxış edirdilər. Buna görə də komissarlığın daxilindən narazılıqlar çox idi. Rusiyada bolşevik inqilabı nəticəsində vətəndaş müharibəsi başlamış və bu səbəbdən Rusiyanın bir çox cəbhələri kimi Qafqaz cəbhəsi də dağılmağa doğru gedirdi. Bu səbəbdən Rusiya ordusunun generalı Prijevalski Cənubi Qafqaz komissarlığına müraciət edərək bu ərazilərin rəsmi hökuməti olaraq Osmanlı tərəfi ilə barışıq imzalamağa çağırdı. 5 dekabr tarixində Zaqafqaziya komissarlığı ilə Osmanlı arasında Ərzincan barışığı imzalandı. Bununla da Qafqaz cəbhəsində hərbi əməliyyatlar dayandırıldı. Rus və erməni əsgərlər cəbhədən geri dönməyə başladılar. Şərtlərə əsasən tərəflər arasında yekun sülh müqaviləsi imzalanana qədər sərhəd dəyişikliyi edilməməli idi. Zaqafqaziya komissarlığının qərarına görə cəbhədən geri qayıdan əsgərlər silahlarını yaradılacaq olan milli hərbi dəstələrə verməli idilər. Bolşeviklərin əsas təbliğat apardıqları ordunun dağılması bolşeviklərə narahat edirdi. Buna görə də cəbhədən qayıdan rusların silahlarını müsəlmanlara yox, xristiyan olan rus və ermənilərə verməyə və onları Bakıda cəmləşdirməyə çalışırdılar. Dekabrın 16-sı Leninin əmri ilə Şamiyan Qafqazın fövqəladə komissarı təyin edildi. Bununla da Anadolu ərazisində erməni dövlətinin yaradılması prosesi də Şamiyana tapşırıldı. Bakı Soveti dekabrın 21-də Qırmızı Qvardiya yaradılması ilə bağlı qərar qəbul etdi. Bununla da Qafqaz cəbhəsindən geri qayıdan və Əli Türk qanına bulaşmış erməni terroristlərinin Bakıya toplanması prosesi başladı. 22 yanvar 1918-ci il tarixində Şamiyan Tiflisə gəldi və bütün Cənubi Qafqazın sovetləşməsini tələb etdi. Zaqafqaziya komissarlığı Şamiyana Tiflisə tərk etmək üçün 24 saat vaxt verdi və onun bütün tələblərini rədd etdi.
Bununla da Tiflis mərkəzli Bolşevik hakimiyyəti qura bilməyəcəyini anlayan Şamiyan Bakıya qayıtdı və Bakı uğrunda mübarizəni kəskinləşdirdi. Noyabr ayının sonlarından Müəssislər Məclisinə seçkilər bitmişdi. Müsavat Partiyası 616 min səslə Cənubi Qafqazda Gürcü Menşevik Partiyasından sonra ən çox səs toplayan partiya oldu. Seçkiləri uduzan Bolşeviklər seçki nəticələrini tanımadılar və Müəssislər Məclisini buraxdılar. Moskvaya gedə bilməmiş Cənubi Qafqazdan seçilən deputatlar Bolşevik hakimiyyətini tanımayaraq fevralın 10-da Tiflisdə öz parlamentlərini Cənubi Qafqaz Seymini təsis etdilər. 3 martda Osmanlı və Rusiya arasında Brest-Litovsk sülh müqaviləsi imzalandı. Müqavilə Cənubi Qafqazda bir sıra bölgələrin Osmanlıya verilməsindən ibarət idi. Amma Seyim bu müqaviləni tanımadı və bildirdi ki, bu ərazilər Cənubi Qafqaz dövlətinə aiddir. Gürcü və ermənilər Osmanlı ilə müharibə etmək, Azərbaycanlı deputatlar isə sülh tərəfdarı idilər. Məsələni həll etmək üçün hər iki tərəfin nümayəndələri 14 mart-13 aprel tarixlərində Trabzon konfransında müzakirəyə toplaşdılar. Azərbaycanlı ziyalılar Trabzon, Tiflis və Batumda Azərbaycanın gələcək taleyini müəyyənləşdirmək üçün çalışdıqları bir zamanda Şamiyan da Bakını Azərbaycandan, müsəlman və türklərdən qoparmağın yollarını axtarırdı. Bu məqsədlə 30-31 mart və 1 aprel tarixlərində Bakıda, daha sonra isə Quba, Şamaxı, Lənkəran və ümumilikdə Azərbaycanın bir çox bölgələrində yerli əhaliyə qarşı soyqırım törədildi. Şamiyan bu soyqırımla yerli əhalini qorxutmaq, onların azadlıq istəyini beşiyində boğmaq istəyirdi. Amma bu əks nəticə verdi və xalq düşmənə qarşı bütünlükdə mübarizəyə qalxdı. Mart soyqırımları haqqında başqa bir videoda ətraflı danışacağıq. Trabzon konferansının uğursuzluqla nəticələnməsi Osmanlı ordusunun irəliləməsinə səbəb oldu. Osmanlı ordusu Ərdahanı 3 apreldə, Batumu isə 14 apreldə tutdu. 22 apreldə Vehib Paşa Çıxınkeliyə sülh təşəbbüsü ilə müraciət etdi. Elə həmin gün Zaqafqaziya Seymi özünü Zaqafqaziya Müstəqil Demokratik Federativ Respublikası elan etdi. Müstəqilliyin elan edilməsi ilə Cənubi Qafqaz Rusiyadan tamamilə ayrıldı. 1918-ci il mayın 6-sında Batumda Osmanlı ilə Cənubi Qafqaz Respublikası arasında danışıqlar başladı. Osmanlı nümayəndələrinə Xarici İşlər Naziri Xəlil Paşa Menteşe rəhbərliyə edirdi. Osmanlı tərəfi Trabzon konferansında Batum, Axalkək, Qars və Ərdahanı istəyirdisə, artıq Batum konferansında Cənubi Qafqaz Respublikasından yeni ərazilər istəyirdi. Mart soyqırımları, ermənilərin Zəngəzur və Qarabağda törətdikləri qırğınlara görə Azərbaycanlı nümayəndələrin əsas hədəfi nə olursa olsun xalqın köməyinə çatmaq idi. Osmanlının ərazi iddialarının nəticəsində gürcülər almanlarla yaxınlaşmağa başladılar. Ermənilər isə ruslar və ingilislərin başçılıq etdiyi Antant ölkələrinə arxa indilər. Azərbaycanın türk, ləzgi, talış, kürd və digər müsəlman millətlərin tək ümidi həm din, həm millət qardaşımız olan Osmanlı idi. Osmanlı dövləti də öz növbəsində yerli müsəlman əhaliyə kömək etmək istəyirdi. Bu niyyətlə Nuru Paşa 20 mayda 300 atlı ilə Təbrizdən Gəncəyə gəlmişdi. Amma Osmanlı dövləti tüm böyük ölkələr kimi dövlət maraqlarından çıxış edirdi. Danışıqların sonunda Osmanlı Cənubi Qafqaz Respublikasından Gümrü, Batum, Qars, Axalkək, Ordubad istisna olmaqla Naxçıvan və bir sıra digər bölgələr tələb etdi. Belə olduğu halda gürcülər almanlarla gizli bir müqavilə imzalayıb 26 may tarixində müstəqilliklərini elan etdilər. Bununla da Cənubi Qafqaz Respublikası dağıldı. 28 mayda Azərbaycanlı nümayəndələr də Azərbaycanın müstəqilliyini istiqlal bəyannaməsi ilə elan etdilər. Azərbaycan Cumhuriyyətinin ərazisi 113,9 kvadrat kilometri əhatə edirdi, amma yarandığı dövrdə heç bir əraziyə nəzarət etmirdi. Azərbaycanın müstəqilliyini elan etməsini öyrənən Şamiyan, Gəncəni də tutub yaranmış cumhuriyyəti yerindəcə boğmaq istəyirdi. Cumhuriyyət qurucu babalar tərəfindən yaradıldı, amma indi onların qarşısında daha ağır bir vəzifə dururdu. İndi onlar Azərbaycanı millətin canına susamış kommunist törtöküntülərindən təmizləməli idilər. Videonu sona qədər izləyən hər kəsə təşəkkür edirəm. Ümid edirəm, ürəyinizdə oldu. Əgər videonu bəyəndinizsə, like etməyi, kanala abunə olmağı unutmayın. Bizi digər sosial şəbəkələrdən də izləyə bilərsiniz. Kanalın davamlı fəaliyyət göstərməsi, Azərbaycan tarixi haqqında bir-birindən maraqlı videolar hazırlaması üçün iyanələrinizə ehtiyac duyuruq. İyanə etmək istəyənlər Instagramdan bizə yaza bilərlər. Təşəkkür edirəm.